Naxçıvandan danışacağıq. Şöhrəti illərə yayılan qədim elimizdən. Müasirliklə tarixliyi özündə birləşdirən bu ecazkar yurdumuzu bənzərsiz edən onlarla mədəni, dini abidələr bugünümüzəcən gəlib çatıb. Naxçıvanı təkrarsız edən təkcə bunlar deyil. Onun zəngin flora və faunaya məxsusluğu bu eli turizm məkanı kimi daha da təkrarsız edir. Bəs post-pandemiya dönəmində Naxçıvan Muxtar Respublikasının turizm potensialı hansı vəziyyətdədir? Daha ətraflı Zeynəb Mirzəyevanın xüsusi reportajından izləyək. Dağlar arasında binə olan məkan, Araz çayının sakit sularının asta-asta axdığı bir şəhər. Hər qayasında, daşında, tikilisində tarixin elementini özündə saxlayan yaşadan bir yurd yerimiz. Adına Nəqşicahan deyilməsi heç də təsadüfü deyilmiş. Yol boyu seyredi getdiyimiz şəhərin təmizliyi səliqə sahmanı göz oxşuyur. Çox təəssüf ki, pandemiya bu gözəlliyə şahidlik etmək istəyənlərə xeyli əngəl yaradıb. Belə ki, hər il xüsusilə Rusiya, Qazaxıstan, İngiltərə, Almanya və başqa ölkələrdən 400 mindən çox turist qəbul edən Naxçıvanın post-pandemiya dönəmində turizm potensialı zəiflədi. İndi isə artıq o çətinlik geridə qalıb. Bugün Naxçıvan qonaqlarını qarşılamağa tam hazırdır. Bugün Naxçıvan Muxtar Respublikasında 5000 illik şəhər mədəniyyətinə malik 1200-dən çox daşınmaz tarix mədəniyyət abidəsi dövlət qeydiyyatına alır. Muxtar Respublikanın müalicə mərkəzləri, Duzdağı, Darıdağı, xüsusi mühafizə olunan təbiət əraziləri, burada yaradılmış Ağbulaq Xizək Mərkəzi və bütün qorunan təbiət burada turizm inkişafına xidmət edir. Bura Naxçıvanın ən yüksək zirvəsi hesab edilir. Burada simvolik olaraq 8 gülşəli bayraq muzeyi 2014-cü ildə təsis edilib. Bu muzeyin üzərində dalğalandırılan bayrağın dirəyinin ümumi uzunluğu 57 metr, bayrağın uzunluğu 20, eni isə 10 metr təşkil edir. Bayraq muzeyində sərgilənən eksponatlar sırasında Naxçıvan xanlığının gerb və bayraqları, inzibati sənəd və xəritələr yer alır. Naxçıvanın xüsusi tarixi memarlıq abidələrindən biri də 18-ci əsrə aid olan bu Xan Sarayıdır. Xan Sarayı Naxçıvan xanı Rəhim xanın evi olaraq fəaliyyət göstərib. Burada 9 ekspozisiya otağı mövcuddur. Xüsusi dizayn və interiyerə malik olan otaqlardan biri isə aynalı zaldır ki, qonaq otağı kimi fəaliyyət göstərib. Muzeydə ümumilikdə sərgilənən eksponatların sayı 450-yə yaxındır. Bu otaqda isə Naxçıvanda xan nəslinə mənsub olan tarixi şəxsiyyətlər, görkəmli nümayəndələrin xüsusi əşyaları, kitabları, eləcə də sənədləri və fotoşəkilləri yer alır. Möminə Xatun türbəsi Naxçıvana gələn turistlərin ən çox ziyarət etdikləri məkanlardan biridir. Bu türbə Atabəylər memarlıq kompleksinin tərkibində yerləşir. Məşhur Azərbaycan memarı Əcəmi Naxçıvaninin şah əsəri Naxçıvan Marağa memarlıq məktəbinin ən dəyərli nümunələrindən biri də Möminə Xatun türbəsidir. 12-ci əsrə aid olan bu tarixi tikili ilk dəfə olaraq şərqdə xanıma məxsus olan bir tikili hesab olunur. Bu tarixi abidənin özünə məxsusluğunu isə tavanda gördüyünüz 4 əsas medalyon əks elətdirir. Bu medalyonların mərkəzində isə Allah yazılıb. Türbə bişmiş şərpistən yumurtanın ağı və sarısı ilə inşa olunubdur. İki hissədən ibarətdir. Yeraltı sərdabədən və yerüstü hissədən. Yeraltı sərdabəsində Möminə xatının məzarı olmuş və türbə məzar üzərində inşa edilmişdir. Təəssüflər olsun ki, məzar dövrümüzə qədər gəlib çatmamışdır. Möminə Xatun türbəsinin yerüstü hissəsində abidənin bərpadan əvvəl və sonrakı fotoları, rəsm əsərləri, yazılan annotasiyalar nümayiş olunur. Sözsüz ki, tarixi abidələrlə yanaşı, Naxçıvanın coğrafi reliefi özünə məxsus iqlimi də bölgənin mənzərəsinə əlavə rəng qatır. Yetər ki, bir dəfə gəlib bu mənzərəyə tamaşa edəsən. Zeynəb Mirzəyeva, Samir Göylərli, Space Xəbər.